Bütün dərmanların orqanizmə müəyyən ziyanı var. Onların bir-birindən fərqlənməsi üçün rəngləndirici maddələr vurulur və ya forma fərqləri olur. Bu sözləri Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov, Xəzər 103 FM və Səhiyyə TV-nin birgə layihəsi olan radioterapiya verilişində qonaq olarkən deyib. Təbii olmayan hər bir şeyin, hətta təbii şeylərin belə bir orqana ziyanı olduğu kimi digərinə xeyri var. Sadəcə optimal olanı seçməliyik. Bugün əgər antibakterial müalicəni kəskin prostatitə verməliksə, bu zaman biz xəstəni itirərik. Yəni, həyatla sağlamlıq arasında biz nə edirik? Əgər bilmək istəyirsə, biraz daha bu mövzunu açım. Kəskin prostatitə olarkən biz sidin umanazindən başqa, həm də sidin kultivasiyasını həyata keçiririk. Yəni, oradakı sidiyi götürüb, xüsusi qidalı mühitə əkilir, onu biz eləmirik, laboratoriyada icra edirlər. Nə verir o bizə? Kultivasiyadır bu prosesin adı. Xalqa açıq olmaq üçün əslində əkilmə deyirik. Bir çox əkilmələr buna əkilmə deyirlər. Bu, bəd xoş xassəli əkilmə deyil, mikrobun əkilməsidir. Bizə nə verir? Təqribən 3-4 gün sonra bizə bir məlumat verir. Buradakı mikrob nədir? Yəni, hansı ailədəndir? Bəli. Nə qədər miqdardadır və ən tez hansı antibiotiklən ölər? Çünki bizim başladığımız ilkin müalicə empirik və geniş tərkibli antibiotiklərdir ki, xəstə əkilmənin cavabı bizə gələnə qədər daha da pisləşməsin və həyatı təhlükə olmasın. Həmçinin həkim antibiotik dozasının laboratoriya vasitəsilə müəyyən edildiyini, hətta seçim üçün bir neçə növünün olduğunu da bildirib. Bundan əlavə olaraq, antibiotiklərin həkim nəzarəti olmadan vurulmağı həyat üçün təhlükəlidir.